Artıq biz bu gün 1-ci fəsil üzrə sonuncu mövzu olan informasiya proseslərini öyrənəcəyik. Əslində informasiya prosesləri geniş mövzudur. Ona görə ə, mən bu mövzunu 2 hissəyə bölərək izah edəcəm və biz bu gün proses nədir, informasiya prosesləri dedikdə nə başa düşürük və eyni zamanda informasiya proseslərinin hələ ki 2 növünü öyrənəcəyik. İnformasiyanın qəbulu və saxlanması. Bundan əlavə isə informasiya daşıyıcıları və bulud texnologiyaları haqqında da ətraflı məlumat əldə edəcək. E, yadınızdadırsa, bizim ilk mövzumuz informatika və informasiya idi. Və biz ilk mövzumuzu keçdiyimiz zaman da öyrəndik ki, informasiya xəbər, məlumat və ifadə anlamını verir. Və biz ətraf aləminlə duyğu üzvlərimiz vasitəsilə bir çox informasiya əldə edə bilərik. Və buradan belə bir sual ortaya çıxır: Aldıq etdiyimiz informasiyadan biz nə edə bilərik? Və ya ümumiyyətlə informasiyadan nə etmək olar? İnformasiyanı ötürə bilərik, informasiyanı çoxalda bilərik, axtara bilərik, kodlaşdıra bilərik, emal edə bilərik. Emal yəni çevirmək mənasını verir. Saxlaya bilərik, kiməsə təqdim edə bilərik və s. Bir sözlə, informasiya üzərindən müxtəlif əməliyyatlar edə bilərik. Və bizim bugünkü mövzumuz informasiya prosesləri olduğu üçün biz ilkin olaraq proses nədir, onu anlamalıyıq. Və burada da qeyd edildi ki, kimi proses dedikdə hər hansı bir hadisənin gedişi, inkişafı yaxud da bu hadisədə iştirak edən obyekt və abieklərin vəziyyətinin ardıcıl dəyişilməsi başa düşülür. Qısaça belə deyə bilərik, proses hər hansı bir işin gedişidir. Məsələn, e, şəkildə də gördüyünüz kimi, bitkinin inkişaf prosesi, bundan əlavə xəstəliyin inkişaf prosesi, buna misal göstərə bilərik, neft çıxarma prosesi və s. Bəs informasiya prosesləri nədir? İnformasiyalarla bağlı olan proseslərə informasiya prosesləri deyilir və burdakı cümləyə nəzər yetirək. İnformasiya prosesləri nəticəsində informasiya özünün ilkin formasını dəyişə bilər və müxtəlif formalara çevrilə bilər. Məsələn, proses dediyimiz zaman biz orada bitkinin əvvəlki slaytta bitkinin inkişaf prosesini nümunə gətirdik. Əlbəttə ki, bitki inkişaf etdikcə nə edir? İlkin formasını dəyişir və yeni müxtəlif formalara çevrilir və e, informasiya proseslərinin 4 əsas növü seçilir. Bunlar informasiyanın qəbulu, saxlanması, ötürülməsi və emalıdır. Əslində əvvəl də qeyd etdiyim kimi, informasiya üzərində daha çox əməliyyat yerin yetirə bilərik. Çoxalda bilərik informasiyanı, köçürə bilərik. Bu daha çox informasiyanın çoxaldılması, köçürülməsi, daha çox kompüter üzərindən baş verir. Məsələn, hər hansı bir e, fayl məlumatını çoxalda bilirik, başqa yerə köçürə bilirik, uzaqlaşdıra bilərik, məsələn, silmək deməkdir. Yəni silə bilərik, informasiyanı təqdim edə bilərik və s. Bu qeyd etdiklərim bu 4 növün əslində bir xüsusi halı sayılır. Əvəllə gəlin ilkin olaraq informasiyanın qəbulu haqqında danışaq. Buna informasiyanın qəbulu da deyə bilərik, informasiyanın toplanması da deyə bilərik. Və ilk dərsimizdə də demişdik ki, biz ətraf aləmlə, biz insanlar informasiya əldə edirik, yəni informasiya qəbul edirik. Misalla izah edək. Məsələn, şagirdə müəyyən mövzuda təqdimat hazırlamaq tapşırılıb. Şagird nə edəcək? İlkin olaraq kitablardan, müxtəlif materiallardan məlumat əldə edəcək. Yəni şagird informasiya qəbul edəcək. Və e, ilk dərsimizdə də dediyimiz kimi, bizim ətraf aləmdən aldığımız informasiya bizim üçün həmişə dəqiq olmur. Ona görə də biz topladığımız informasiyanın dəqiq olması üçün müxtəlif cihazlardan istifadə edirik. Məsələn, tərəzi, burada şəkildə də gördüyünüz kimi, xətt keç, kompas, teleskop və s. Ə, bəs informasiyanın saxlanması nədir? İnformasiyanı saxlamaq üçün ən mükəmməl vasitə insan beyinidir və hər bir insan öz beynində müəyyən informasiyalar saxlayır. İn i̇nsan beyinində saxlanılan informasiya həmin insanın şəxsən özünə məxsus olur. Və insan beyinində saxlanılan informasiya yaddan çıxa bilər, unudula bilər. Ona görə də biz informasiyanı digər vasitələrdə saxlamağa başlamışıq. Ta qədim dövrlərdən insanlar bu cür ediblər. İnformasiyanı saxlamaq üçün müxtəlif vasitələrdən istifadə ediblər. Məsələn, qobustu qayaüstü rəsmlər. Bunlar da informasiyanın saxlanmasının bir misalı ola bilər. Eyni zamanda papirus yazıları. Burada şəkildə də gördüyünüz kimi papirus bitkisindən istifadə edərək yazılmışdır. Bu da informasiyanın saxlanılmasına bir nümunədir və s. Lakin zaman keçdikcə daha sonra Çində kağız ixtira olunmağa başladı. Artıq kağızın ixtira olunması papirusu sıxışdırıb çıxara bildi. Və artıq insanlar vərəq üzərində informasiyanı saxlamağa başladılar. Lakin zaman keçdikcə yazılı vərəqlərin də sayı çoxaldı. Çünki insanlar daha çox məlumat toplayırdı, kəşflər aparırdı, elm inkişaf edirdi və bu yazılı vərəqlərin sayının çoxalmasına gətirib çıxardı. Və bundan sonra artıq insanlar informasiyanı saxlamaq üçün daha yeni vasitələrdən, daha başqa vasitələrdən istifadə etməyə başladılar. Və burada da qeyd edildiyi kimi, informasiyanı uzun müddət saxlaya bilən vasitələrə informasiya daşıyıcıları deyilir. Bu kitabda ola bilər, bu hər hansı bir diskdə ola bilər, hər hansı bir flash kartda ola bilər və s və əvvəlki slaytta da qeyd etdiyim kimi elmi texniki tərəqqinin inkişafı informasiya texnologiyasının inkişafına gətirib çıxardı və artıq insanlar sadəcə çizilmiş e, dəftərlərdə, köhnəlmiş kitablarda informasiya saxlamırdılar. Yəni Yeni elektron daşıyıcılar ortaya çıxdı ki, artıq informasiya daşıyıcısı dedikdə biz e, müxtəlif e, kompüter sistemlərində saxlaya bildiyimiz informasiyanı nəzərdə tuturuq. Məsələn, disklərdə, kasetlərdə, flash kartlar, flash yaddaşlarda və s. saxlanılan informasiya e, nəzərdə tutulur. Və e, informasiya daşıyıcıları özü də fiziki olaraq 4 qrupa bölünür. Bunlara ə, şəkildən də gördüyünüz kimi perforkart və perforentləri misal göstərmək olar, maqnit daşıyıcıları misal göstərmək olar, optik daşıyıcılar və eyni zamanda flash daşıyıcıları misal göstərmək olar. Bəs ə, bu perforkart və perforentlər nədir? Perforkart burada şəkildə də gördüyünüz kimi ə, dəlikli ə, kardondan ibarət olan bir kartdır. Perforlet də gördünüz kimi let formasında idi. Hətta əvvəllər foto aparatlarda da belə lentlərdən istifadə olunurdu. Bu perforkart və perforletlərdən kompüterlərdə daha əvvəllər informasiyanı daxil etmək və saxlamaq üçün istifadə olunurdu. Lakin zaman keçdikcə artıq ə, belə deyək də ə maqnit daşıyıcılar ortaya çıxdı. Bunlara misal olaraq burada məsələn şəklində görürsüz hard disk, buna sərt disk də deyilir. Floppy disk, audio kasetlər burada da görürsüz. Bunlara misal göstərmək olar. Məsələn hard disk ə, kompüterdə informasiya saxlayan bir qurğudur. Floppy disk nədir? Bunun mənası ə, floppy disk drive, yəni disk sürücüsü deməkdir. Bu da informasiyanı saxlamaq üçün bir vasitədir. Ə və AD kasetlər də daha əvvəllər istifadə olunan bir informasiya daşıyıcısı idi. Optik daşıyıcılara nə misal göstərmək olar? Məsələn, CD-ROM, DVD-ROM, CD-R, Blu-ray disk və s. Blu-ray disk nə anlamını verir? Göy şüa disk mənasını verir. Bundan da CD-ROM, CD-R, DVD-R kimi video və rəqəmsal məlumatları saxlamaq üçün istifadə olunur və flash daşıyıcılar var. Bunlara misal olar flash kart, flash yaddaş, SSD. Bunları misal göstərmək olar. Burada şəklin də görürsüz, flash yaddaş, flash kart vəs-ayrı. SSD belə deyək də hard diskin yeni forması olaraq kaşımıza çıxır və bu cür disklərdən nə zaman istifadə olunur? Həcmli proqramların işləndiyi kompüterlərdə daha çox istifadə olunur. Yəni informasiya daşıyıcıları özüdə burada qeyd etdiyim kimi 4 qrupa bölünür və bunlar haqqında da danışdım, ə, ətraflı qeyd, ə, məlumatlar verdim. Və burdakı qeydə diqqət yetirək. İnformasiya daşıyıcıları informasiyanı saxlamaqla yanaşı, həm də onun ötürülməsinə xidmət edir. Əlbəttə ki, biz həmin daşıyıcıda o informasiyanı saxlayırıq. Nəyə görə saxlayırıq? Gələcək nəsillərə və yaxud ətrafımızdakı insanlara ötürə bilək deyə. Və informasiyanın təqdim edilməsi, köçürülməsi, uzaqlaşdırılması, toplanması sadalanan o 4 prosesin xüsusi halıdır ki, bunu əvvəldə mən qeyd etdim ki, əsas informasiyanın 4 əsas ə, növü var qəbulu, saxlanması, ötürülməsi və emalı burada qeyd edilənlər təqdim edilmək, köçürülmək, o proseslərin 4 prosesinin xüsusi halıdır. Və e, bulud texnologiyasından danışaq. Ə bundan əvvəl də qeyd etdiyim kimi, informasiyanı saxlamaq üçün müxtəlif vasitələr olub. Əvvəllər insanlar qaya üstü rəsimlərdə, papirus yazılarında, saxlayıblar, yazılar vasitəsilə saxlayıblar. Sonra kağızlarda, daha sonra kitablarda informasiyanı saxlayıblar. Daha sonra artıq ə, elektron daşıyıcılarda saxlamağa başlayıblar və bu günümüzdə artıq bulud yaddaşı deyilən bir ə, məlumat internet mühiti var ki, artıq informasiyanı bu bulud texnologiyasında saxlamağa başlamışıq. E, bəs e, bulud texnologiyasında in informasiya necə saxlanılır? Bulud texnologiyası internet mühitində xüsusi serverlərdə informasiyanı saxlamağa imkan verir. Yəni biz istədiyimiz an orada saxladığımız informasiyanı əldə edə bilərik sürətli şəkildə daha dərinstə əldə edə bilərik. Bəs bu texnologiyanın adı nəyə görə bulud adlandırılır? Məsələn, burada şəkildə diqqət yetirək. İndi artıq biz internetin və ya da kompüterimizdə, telefonda internetin olub-olmamağını baxın bu işarə ilə bilirik. Yəni internetin loqosu belədir. Amma əvvəllər internetin loqosu, işarəsi bulud şəklində göstərilirdi və bulud texnologiyası da internet üzərindən məlumatları saxlamağa imkan verən bir texnologiyadır və günəgündən çoxaldığına görə kənişləndiyinə görə bu texnologiya bulud azlandırılmışdır. Və bulud texnologiyasının bir çox üstünlükləri var və eyni zamanda bulud texnologiyasının çatışmazlıqları da var. Bulud texnologiyası daha çox yaddaş sahəsi, məlumatın sürətli ötürülməsini qənayət etmək kimi bir sıra imkanlar verir. Yəni Biz daha çox yadda sahəsində informasiyamızı, yəni məlumatlarımızı saxlaya bilərik. Sürətlik kiməsə ötürürük. Bulud texnologiyasına misal olaraq, məsələn, aidicə Facebookda belə, Facebook sosial şəbəkəsində belə biz nə edirik? Facebookda olan hər hansı bir hesab açılıq və öz məlumatlarımızı, videolarımızı və yaxud da şəkillərimizi həmin Facebookun serverində saxlayırıq. Və istədiyimiz zaman həmin məlumata istədiyimiz yerdən sürətli e məlumatı əldə edə bilərik və yoxsa kiməsə göndərə bilərik. Yəni bu texnologiyaların üstünlükləri budur. Bundan əlavə məlumatı hər yerdən çatma imkanı. Məsələn biz artıq e, belə deyək də özümüzünlə kompüterimizi gəzdirmirik və yoxsa hər hansı bir flash kartımızı gəzdirmirik. İstədiyimiz yerdən həmin e, internet üzərindən saxladığımız məlumatları əldə edə bilərik. Sadəcə telefonla belə daxil olaraq öz hesabımıza, orada yerləşdirdiyimiz məlumatları yenidən yükləyə bilərik, kiməsə ötürə bilərik. Qısaçı olaraq bulud hesablama e, çox ucuz bir şəkildə heç bir quraşdırılmaya ehtiyac olmadan hər yerdə işləməyə dəstəkləyən bir xidmətdir. Və bu gün bu xidmətdən də çox geniş istifadə olunur. Bəs bulud texnologiyasının çatışmazlıqları nədir? Ən böyük çatışmazlığı əlbəttə ki, internetlə bağlıdır. Çünki bulud texnologiyası elə bir texnologiyadır ki, internet olmalıdır ki, biz həmin e, belə deyək də, bulud e, saxlama xidmətlərinə daxil olaq və məlumatlarımıza oradan baxa bilək, yükləyə bilək və yaxud da kiməsə ötürə bilək. Bunun üçün internetin olması çox vacibdir. Və bunun çatışmazlığı da budur. Yəni internet olmadan əldə edə bilmirik. Digər problem məlumatların üçüncü tərəfə ötürülməsidir. Yəni e, belə deyək də, informasiya təhlükəsizliyinin olmaması. Yəni virtual serverlərdə saxladığımız məlumatların bədniyyətlilər tərəfindən ələ keçmə ehtimalı əlbəttə ki, qaçılmazdır. Düzdür, bunun qarşısını almaq üçün bir çox tədbirlər görə bilərik. Məsələn, bulud saxlama xidmətlərində öz hesabımızı yaratdığımız zaman Ədəb bir parol seçməliyik ki, o mürəkkəb olsun. Belə deyək də, ehtimal edilməyən bir şifrə olsun və yaxud da başqa hesablarda istifadə etmədiyimiz şifrələri istifadə etməliyik. Bundan əlavə bulud saxlanma xidmətlərini də düzgün seçməliyik. Məsələn, orada olan qaydalarla razılaşdığımız zaman o qaydaları diqqətlə oxumalıyıq. Bizə belə deyək də, məlumatlarımıza şifrələmə təklif edən xidmətləri seçməliyik. Lakin buna baxmayaraq yenə bulud texnologiyalarında bir sıra təhlükə kəsilik problemləri qalmaqdadır. Bəs bulud texnologiyası xidmətlərinə nəyi misal göstərə bilərik? Məsələn, bu xidmətlərə misal olaraq biz Dropbox, Google Drive, eyni zamanda iCloud və s. bu tipli ə, xidmətləri misal göstərmək olar. Məsələn, Dropbox istifadəçilərə və ə, istifadəçilər və şirkətlər arasında ən geniş istifadə edilən və ən geniş yayılan ilk bulud saxlama xidmətlərindən biri olur. Google Drive haqqında da çox geniş danışa bilərik. Google Drive e, belə deyək də saxlama xidməti istifadəçiyə imkan verir ki, daha doğrusu istifadəçiyə 15 GB e, belə deyək də boş yer verir. Yəni e, biz 15 GB yaddaş yerində öz məlumatlarımızı saxlama, saxlaya bilərik. Lakin əgər bizim məlumatlarımız daha çoxdursa, artıq əlavə olaraq yaddaş satın almaq məsuliyyətində qalırıq. Google Drive-ın başqa bir üstünlüyü odur ki, bizim məsələn Google hesabımız varsa, bu ə, xidmət üzərindən məlumatlarımızı saxlamaq üçün heç bir ə, belə deyək, qeydiyyatdan keçməyə ehtiyac yoxdur. Google hesabımız vasitəsilə kompüterdə də, hətta mə bir çox mobil telefonlarda da Google Drive-a daxil olaraq öz videolarımızı və yaxud da digər fayllarımızı burada çox rahatlıqla yerləşdirə bilərik və istədiyimiz şəxslə paylaşa bilərik və yaxud da onu özümüz yükləyədə bilərik və s. Deməli, biz bu gün hələ ki, informasiya proseslərinin iki növünü öyrəndik: informasiyanın qəbulu və informasiyanın saxlanması. Və gələcək dərsimizdə artıq biz e, informasiya proseslərinin digər növləri olan informasiyanın emalı və eyni zamanda informasiyanın ötürülməsi haqqında ətraflı danışacağıq.